Salam, hər vaxtınız xeyir, əziz kanal izləyicilərimiz. Bugün isə Masazırın qrupunun yaxınlığında yerləşən belə bir iki otaqlı həyət evi çəkib təqdim edirəm sizə. Ev çox təmirli, süpür vəziyyətdə təmir olunub. Hal-hazırda evin qarşısındayıq. Yəni, evə məxsus sırf özünün həyəti yoxdur, lakin bura həyət kimi belə istifadə oluna bilər. Bütün kommunikasiya xəttləri mövcuddur. Su, işıq, qaz hamısı ayrı-ayrılıqdadır. O da təbii ki, yeni alacağın adına keçiriləcək Asan Kommunalda. Hazırda evin içərisindən daxil oluram. Daxil olan kimi bizi dəhliz qarşılır. Dəhlizlə mətbəx bir yerdə yerləşir. Yəni, tam təmirli vəziyyətdədir. Təmirdən sonra heç kimdə yaşamayıb. Bura isti poldur. Bütün dəhliz, yəni, bura hamısı isti poldur. Bura kombi xəttidir. Solda sanitar qovşağı yerləşir. Sanitar qovşağı da həmçində isti poldur. Döşəməsi isti poldur. Evimizin əsas giriş qapısı, yəni bütün hər tərəfli işıqlandırması mövcuddur. Hazır otağın içərisində daxil olur, amma qonaq otağın. Bura qonaq otağıdır. Ümumi sahəsi 33 kvadratdan ibarətdir. Döşəmə də laminatdır. Laminat da polun üstündən vurulub. Qonaq otağıdır. Burada isə yataq otağı yerləşir. Bütün otaqların hamısının pəncərələri mövcuddur. Start qiymət 30 min manat qoyulub. Real alıcılar olunanda yenə də indirim olunacaq. Evin sənədi bələdiyyənin qiymətləndirmə kağızı, lakin notarial qaydada alqı-satıq eləmək olar. Yəni, alıcı ilə onu müzakirə edəndən sonra. Video axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmağınızı, video bəyənməyinizi sizdən gözləyəcəm. Hər sizin də satılası mənzil varsa və tez bir zamanda satmaq istəyirsinizsə, bizlə əlaqə saxlayın.